Yuxularım real sinema. Sən kabuslarımın aktrisası. Gül mənə, gül mənə. Əlcəsinə gül. Dişlərin üzümə itilmiş nişar kimi. Kəs gövdəmi, kəs gövdəmi min yerə böl. Yaralı köksümdən fidanlar baş qaldırmada. Bu gecə, bu gecə Tanrı ilə əlbirəm cinayətə. Addım addım intihardayam. Sənin fantastik əllərinlə dar ipini boynuma saldırmada. Oh! Əllərin nə sərin. Düşlərim ara, öz əlim gövdəmə toxunduqda diskini bayılıram. Bu da yeni bir fəlsəfə. Mən qorxuram və varam. Gövdəm boyda da içimdə yaram. Şiirlərim siyasət baram. Yenə şiirdən dustaq tikmədəyəm. Kəlmələr daşı çiğnimdə, çeşitli planlar beynimdə. Satın qul kimi heç bir örtük yox əynimdə. 23 il, 23 il üzümü divara sökədim. Gözlərimdə qızlığı getmiş bir uşağın utancı. 12 yaşlı bir oğlan varmış. Yeni ayılmış. Birinci dəfə içində sevgini duymuş. Köylərinin fahişəsinə vurulmuş. 12 yaşlı bir oğlan varmış bir zaman. Anası da ondan diskinər, çəkinərmiş. Bu da bir əcaib iş. Kimi qanına susamış, kimi ətinə yer ikləmiş. Hamıdan qaçarmış bir zaman. Sağ duşum, sol duşum fahişələr. Yəni Tanrının dişi ilçiləri. Heç bir suçum olmadan yaşamağa məhkumam və səni sevməyə. Nəfəs dərmədən düşünmək zorundayam və ayrılmaq təhlükəsində. Yuxularım real sinema.